vaxtınız xeyir. Fərqli xəbərlərə baxırsınız. Seçki ehtirasları yaşanan növbəti bir həftənin önəmli olaylarını xəbərləyirik. Xəbərləri məndən Kəbiran Dilavərlidən işləyəcəksiniz. Bugün diqqətdə saxladığımız bəzi olaylar. Mərkəz Seçki Komissiyası İlqar Məmmədova hə Rüstəm İbrahimbəyova yox dedi. MSK Milli Şuranın ehtiyat vahid namizədi Cəmil Həsənini təsdiqlədi. Milli Şura ixtişaş salmaq ittihamı ilə özləşdi. AFET'in seçki missiyası Azərbaycanda fəaliyyətə başladı. İmişlidə Füzuli köçkünləri çirkəb əhatəsində qalıb. Başqa xəbərlərimiz də olacaq, fərqli xəbərlərə baxırsınız. Avqustun 27-sində Mərkəz Seçki Komissiyası Real Hərəkatının sədri İlqar Məmmədovun prezidentliyə namizədliyinin irəli sürülməsini təsdiq etdi. Mərkəz Seçki Komissiyası Milli Şura seçicilərinin təşəbbüs qrupu tərəfindən prezidentliyə namizədliyi irəli sürülən Rüstəm İbrahimbəyovun namizədliyini isə təsdiqləmədi. Milli Şuranın vahid namizədi Rüstəm İbrahimbəyovun namizədliyi qeydə alınmayıb. Bu, Mərkəz Seçki Komissiyasının avqustun 27-sində keçirilən iclasında bəlli olub. MSK-nın katibi Arifə Muxtarova bildirib ki, Rüstəm İbrahimbəyovun MSK-ya daxil olan sənədləri araşdırılıb və hüquqi əsaslarının olmadığı müəyyən edilib. Rüstəm İbrahimbəyovun namizədliyinin təsdiq edilməsi üçün təqdim edilmiş sənədlər araşdırılarkən onun eyni zamanda iki dövlətin, Azərbaycan Respublikasının və Rusiya Federasiyasının vətəndaşlığına malik olmaqla ikili vətəndaşlığın olması və Azərbaycan Respublikasının ərazisində özünün qeyd etdiyi kimi 74 il ərzində daimi deyil, son 10 ildə cəmi 1163 gün kiçik fasilələrlə yaşaması, ha belə başqa ölkələr qarşısında öhdəliyinin olmaması, qənaətinə gəlmək üçün kifayət qədər əsasların mövcud olmaması müəyyən edilmiş. Mərkəz Seçki Komissiyasının üzvü Akif Qurbanov səslənən səbəblərə etirazını bildirib. İkinci maddəsindəki kimlər prezidentliyə seçilədilər, 10 ildən artıq Azərbaycanda yaşayan. Məlum deyil, bu 10 ildən artıq Azərbaycanda yaşayan son 10 ildir. Və yaxud da ki, qeyd etdiyi kimi, misal üçün, Rüstəm müəllimin timsalında 74 ilin, tutaq 30 ildir və əvvəli yaşayıb, son hissəsini yaşadı. Konstitusiyada konkret göstərir ki, 10 ildən artıq. Kimsə onu ifadə edə bilməz ki, məhz son 10-cu ildir. O, həm Azərbaycanın vətəndaşıdır və siz də nəzər alasınız ki, Azərbaycanın vətəndaşıyla yanaşı o, Azərbaycanın diplomatik pasportunu daşıyır. Azərbaycanın diplomatik pasportu ilə dünyanın hər yerini gəzir. Necə oldu ki, 74 il Azərbaycanın həm də qanunvericiliyində var ki, yalnız bir ölkənin vətəndaşı ola bilər, başqa ölkənin vətəndaşı ola bilməz, kili vətəndaşlıq yoxdur. O, kili vətəndaş olurla hər kəs bilə-bilə buna göz yumurdursa, niyə indi seçki prosesi gələndə, alternativ fikir ifadə edəndə dərhal kili vətəndaşlığı yada düşür? İclasda həmçinin Real Hərəkatının təşkilərindən olan İlqar Məmmədovun namizədlik məsələsinə də baxılıb. MSK onun prezidentliyə namizədliyinin irəli sürülməsini təsdiq edib. İndiyə də 21 nəfərin prezidentliyə namizədliyinin qeydə alınması ilə bağlı MSK-ya müraciət edilib. Onlardan 18-i təsdiqlənib. MSK Milli Şuranın ehtiyat vahid namizədi Cəmil Həsənlinin isə prezidentliyə namizədliyini təsdiqlədi. MSK katibi Arifə Muxtarova bildirib ki, Cəmil Həsənlinin namizədliyinin təsdiq olunması ilə bağlı Mərkəzi Seçki Komissiyasına daxil olan sənədlər araşdırılıb, hüquqi əsasların olduğu müəyyən edilib. Ancaq Cəmil Həsənlinin təşəbbüs qrupunun rəhbəri Gülağa Aslanlı MSK sədrinə etiraz edib. Onun etirazına səbəb isə namizədliyi təsdiq olunan Cəmil Həsənlinin imza vərəqlərinin həmin gün onlara təqdim edilməməsidir. Avqustun 29-da Mərkəz Seçki Komissiyası Cəmil Həsənlinin prezidentliyə namizədliyini təsdiqlədi. Onun namizədliyi Demokratik Qüvvələrin Milli Şurası Təşəbbüs Qrupu tərəfindən irəli sürülmüşdü. MSK katibi Arifə Muxtarova bildirib ki, Cəmil Həsənlinin namizədliyinin təsdiq olması ilə bağlı MSK-ya daxil olan sənədlər araşdırılıb və hüquqi əsasların olduğu müəyyən edildi. Cəmil Həsənlinin təşəbbüs qrupunun rəhbəri Gülağ Aslanlı Mərkəz Seçki Komissiyası sədrinə etiraz edib. Onun etirazına səbəb namizədliyi təsdiq olunan Cəmil Həsənlinin imza vərəqlərinin həmin gün onlara təqdim edilməməsidir. Mən seçki məcəlləsinə də sizin təlimatlarına da hamısına baxmışam. Heç bir yerdə belə bir cümləyə rast gəlməmişəm ki, hökmən təsdiq olunmalıdır və sonra imza vərəqələ verilməlidir. Namizədin təsdiq olunması qanuni qüvvəyə minməlidir ki, o namizəd kimi tanınsın ki, ona sənədlər verilsin. Bu mümkün olan deyil. Əyləşir xahiş edirəm. Mən sözümü başlayayım. Madem söz deyirsin, mən də sözümü deyim. Seçki məcəlləsində yalnız seçkilərin təyin olunması ilə bağlı
məsələ qəzetdə çap olunandan sonra qüvvəyə verir. Yalan məsələlərdə belə şey yoxdur. İcazə verilməmiş, bir kəlmə sözü danışmasın. Burada hamının danışması üçün mən şərait yaradıram. Hamı da fikrin deyil. Ona görə kimsə danışanında onun sözünü kəsmək praktikasını son qoyuza. Məcbur eləməyiz ki, mən çox ciddi şəkildə həmin standartlarla işləməyə başlayayım burada. Ona görə sui-istifadə eləməyə heç gəl. Hamıya aiddir bu, təhsilçisi də yox. İş komissiyasində hansı formadasa təzyiq eləmək addımı atmağa ehtiyac yoxdur. Və hansısa başqa şeylərə də xidmət eləməyə ehtiyac yoxdur. Seçki ilə məşğul olmaq lazımdır. Sağ olun. İmza vərəqələrini bugün vermədən imtina edirlər. Halbuki seçki məcəlləsində yazılıb, açıq şəkildə yazılıb ki, təsdiq olunan gündən başlayır. Təsdiq olunan gündən o deməkdir ki, təsdiq olundu, iclas qurtardı, indi mən gedib onu götürə bilərəm. Amma heç bir şey əsaslanmadan danışmağa qoymurlar, özləri öz sözlərini deyirlər və hətta bizə hədə də gəlirlər ki, bizi buradan çıxardırlar, mürüsündən çıxartsınlar. Ümumilikdə 22 nəfər namizədliyin təsdiqlənməsi üçün MSK-ya sənədlə müraciət edib. İndiyə də 19 nəfər namizədliyi təsdiq edilib. Avqustun 29-da El Hərəkatının lideri və Milli Şura İcra Aparatının rəhbəri Eldar Namazov 4 saat prokurorluqda dindirilib. Dindirmə El Hərəkatının keçmiş sədr müavini Əflan İbrahimovun müraciəti əsasında aparılan araşdırma ilə bağlı olub. Əflan İbrahimov Milli Şurada ixtişaşlar salmaq haqqında çıxışlar edildiyini bildirib. Bundan sonra prokurorluq araşdırmaya başlayıb. Abbasəli Əliyevin reportajına baxaq. Əflan müəllim, mənim səninlə təkbətək söhbətim var. Dedim ki, Eldar müəllim buyur. Dedi ki, Əli bəy təklif edir ki, Əli Kərimli təklif edir ki, biz elə edəcəyik ki, bizim namizədliyimiz əgər qeydə alınmasa və keçməsə, biz şəhərdə, Bakıda, rayonlarda xaos yaradacaq. Əflan İbrahimov özü yaratdığı dediyi El Hərəkatı İctimai Birliyi ilə bağlı mətbuat konfransı keçirib. Əvvəlcədən qeyd edək ki, bu İctimai Birlikdir. Eldar Namazovun sədri olduğu məlum El Hərəkatı ilə sadəcə adaşdır. Demokratik qüvvələrin Milli Şurasının Əflan İbrahimov son 10 gündə medianın ən çox danışdığı adama çevrilib. Konfransda da səsləndirdiyi bu iddiasına görə. 21 avqust 2013-cü ildə İçəri şəhərdə Rüstəm İbrahimbeyqovun ofisində Eldar Namazov mənə dedi ki, Əli Kərimli deyir ki, əgər bizim namizədimiz qeydə alınmasa və yaxud da qeydə alınsa ən yuxarısı 9-u oktyabrda prezident seçilməsə, biz məcburuq ki, xaos yaradıb şəhərdə qırğın salaq. Əflan İbrahimovun bu sözlərindən sonra Respublika Prokurorluğu iddianı araşdırmağa başlayıb. 29 avqustda El Hərəkatının rəhbəri Eldar Namazov prokurorluğa çağırılıb. Bir adam da bilirsiniz ki, bu Əflan İbrahimovdur, iddia edən elə odur. Qabaşa özünü Milli Şuranın üzvü kimi təqdim edirdi ki, mən bəlli oldu ki, Milli Şuranın üzvü deyil. Bu güyəşin işaşlarla bağlı müzakirələr Milli Şuranın qapalı iclasında keçirilirdi. Bəlli oldu ki, bu da belə deyil. İndi haradasa o belə uşaq səviyyəsində söhbətlərdir ki, kimsə kimisə qırağa çəkib qulağına pışıldayıb və bunu heç kim sübut da eləyə bilməz və gülməli bir iddialardır. Bunu deyəndə mən dedim ki, Eldar müəllim, mən bu işə razı deyiləm. Dedi, niyə? Milli Şurada təmsil olunan Əflan İbrahimov iddia etdiyi ixtişaş planından sonra Şuradan ayrılıb, Prezident İlham Əliyevin namizədliyini dəstəkləməyə başlayıb. Qalxdım ayağa, dedim ikinci dəfə mən sizə deyirəm, mən gedirəm, bəyanət verib İlham Heydaroğlu Əliyevin namizədliyini dəstəkləməyə, ailəmlə, nəslimlə, dostlarımla, qohumlarımla, ay 21-nə qədər onun namizədliyini dəstəkləmişəm, nə üçün səhət çatmadı? 21-dən sonra gedmişəm ki, qardaş sən məni anladmısan, gəlməmsən, mən İlham Əliyevi dəstəkləyirəm. Əvvəl Rüstəm İbrahimbəyovun namizədliyini dəstəkləyən Əflan İbrahimov bildirdi ki, yaratdığı ictimai birlik prezident seçkilərində İlham Əliyevin namizədliyini dəstəkləyir. Mən burada bəyan edirəm, 9 oktyabr 2013-cü ildə İlham Heydaroğlu Əliyevin prezidentliyə namizədliyini dəstəkləməyə çağırıram sizi. A
Avqustun 29-dan ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun Azərbaycanda keçiriləcək prezident seçkisini izləməyə gələn missiyası işə başlayıb. Missiyanın rəhbəri Tanya De Zulieta deyir ki, missiya prezident seçkisinin ATƏT qarşısında götürülən öhdəliklərə, demokratik seçkilər üzrə beynəlxalq standartlara və yerli qanunvericiliyə uyğunluğunu qiymətləndirəcək. Dünənki mətbuat konfransında bizim vəzifəmiz tənqid deyil, seçkilərin monitoringidir deyən Tanya De Zulieta başqa suallara da cavab verib. Avqustun 29-dan ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosunun Azərbaycanda keçiriləcək prezident seçkisini izləməyə gələn missiyası işə başlayır. Tanya De Zulieta'nın rəhbərliyi altında fəaliyyət göstərən missiya Bakıda çalışacaq 12 beynəlxalq ekspertdən və 30 uzun müddətli müşahidəçidən ibarətdir. Ekspertlər və müşahidəçilər 22 üzv ölkəni təmsil edir. Missiyanın rəhbəri Tanya De Zulieta deyir ki, missiya prezident seçkisinin ATƏT qarşısında götürülən öhdəliklərə, demokratik seçkilər üzrə beynəlxalq standartlara və yerli qanunvericiliyə uyğunluğunu qiymətləndirəcək. We'll be assessing the upcoming elections for its compliance. Demokratik seçki standartlarına uyğun olması ilə əlaqədar, Azərbaycanın ATƏT qarşısında götürdüyü öhdəliklərə uyğunluğu ilə əlaqədar və həmçinin yerli qanunvericiliyə uyğunluğu ilə əlaqədar missiya keçirilən seçkilərə qiymət verəcək. Bu müddət ərzində missiya dövlət qurumları, siyasi partiyalar, namizədlər, vətəndaş cəmiyyəti, media və beynəlxalq təşkilatların nümayəndələri ilə görüşəcəklər. Tanya De Zulieta deyir ki, missiyanın əsas məqsədi tənqid yox, seçkilərin monitoringidir. Bizim səfərimizin əsas məqsədi seçkiləri müşahidə etməkdir. Bizim işimiz tənqiddən ibarət deyil və bizim işimiz hansısa bir standartları və yaxud hansısa bir yanaşmaları geritmək deyil. Mətbuat konfransında əvvəlki seçkilərdən sonra ATƏT-in verdiyi tövsiyələrdən bəzilərinin hələ icra olunmadığı da bildirildi. Amma konkret hansı öhdəliklərdən söhbət gedir, Tanya De Zulieta deyir ki, sualı dəqiq təhlillərdən sonra cavablandırmaq mümkündür. Missiyanın rəhbəri avqustun 28-də Bakıya gəldiklərindən seçki qabağı mühiti qiymətləndirə də bilmir. Öz missiyamıza bu gündən başlayırıq. O ki, qaldı baş verən hallarla əlaqədar sözsüz ki, bizə gətirilən və bizə çatdırılan bütün faktlara biz diqqətlə yanaşacaq. Həm vətəndaş cəmiyyəti tərəfindən, həm insan hüquqları müdafiəçiləri tərəfindən, həm mətbuat nümayəndələri və namizədlər tərəfindən hansısa hallar baş verəndə və bu hallar haqqında bizə məlumat daxil olanda biz buna çox diqqətlə yanaşıb onları dəyərləndirəcəyik və nəticə itibarilə bütün bu məlumatları toplayandan sonra bizim yekun fikrimiz, yekun rəyimizdə bu faktlara və bu müşahidələrə əsaslanacaq. Seçkilərin monitoring və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədli isə deyir ki, müşahidə missiyası Azərbaycanda geç fəaliyyətə başlayır. Çünki Azərbaycan hakimiyyət tərəfindən onlara dəvət gecikdirilmişdir. Yəni, ATƏT-in Demokratik Təhsilatlar və İnsan Hüquqları Bürosu adətən Azərbaycana seçkilərə bu zamanında gəlmir. Yəni, bu gün təsəvvürünüzə gətirin ki, demək olar ki, namizədlərin rəyi sürməsi və qeydiyyatından bağlı bütün ərizələr Mərkəzi Seçki Komissiyasına təqdim olunur. Artıq imza toplama kampaniyası gedir. Və bu proses ATƏT-in müşahidəsi tərəfindən müşahidə olunmur. Bax, belə bir biz, mən deyərdim ki, çox kurioz bir vəziyyətdəyik. Çünki beynəlxalq müşahidəçilər bu prosesi müşahidə etmirlər. Bu proses yalnız yerli müşahidəçilərin, belə deyək, monitoring predmetidir. Uzun müddətli müşahidəçilər sentyabrın 9-unda, qısa müddətli müşahidəçilər isə oktyabrın 5-ində Bakıya gələcək. Seçkiləri 280 qısa müddətli müşahidəçi izləyəcək. Hər bölgəyə 2 müşahidəçinin göndərilməsi nəzərdə tutulub. Hüquq Maarifçilik Cəmiyyətinin rəhbəri İntiqam Əliyev bunun əvvəlki çıxışlarında ATƏT-in seçkilərlə bağlı hazırladığı hesabatları tənqid edib. Bildirib ki, bu hesabatlar heç də reallığı əks etdirmir. Son dövrlərdə ATƏT-in dərc elədiyi hesabatlarda faktik olaraq seçkilərlə bağlı, 2010-da seçkilər var idi, 2009-da, 2008-də çoxlu sayda jurnalistləri tutmuşdular. İşkəncələrlə bağlı çoxlu sayda faktlar, məhkəmə işləri var idi. Bircə dənə fakt yoxdur ki, orada ifadə azadlığı ilə bağlı, azad seçki ilə bağlı, işkəncə ilə bağlı bircə dənə fakt yoxdur o hesabatlarda. ATƏT-in Demokratik Təhsilatlar və İnsan Haqları Bürosu 1995-ci ildən Azərbaycanda 8 seçkini, o cümlədən prezident və parlament seçkilərinin monitoringini həyata keçirib.
1993-cü ildən İmişli rayonunda məskunlaşan məcburi köçkünlərin sayı az qala yerli əhali qədər idi. Vaxtilə ilan məliyən çöldə salınan çadır şəhərcikləri də onları tutmurdu. Məktəblərə, bağçalara, yardımçı binalara, bağlı vaqonlara sığınanlar da vardı. Yurd yuvalarından didərgin düşənlərin böyük hissəsi dövlət hesabına tikilən evlərdə yer beyir edilib. Amma hələ də şəraitsiz binalarda, gecə qondularda qalanlar var. 1993-cü ildə İmişli rayonunda məskunlaşan məcburi köçkünlərin sayı az qala yerli əhali ilə eynidir. Vaxtilə məktəblərə, bağçalara, yardımçı binalara, bağlı vaqonlara sığınanların böyük hissəsi dövlət hesabına tikilən evlərdə yer beyir edilib. Bura baxımsızlıqdır. Amma hələ də şəraitsiz binalarda, gecə qondularda qalanlar var. İmişli şəhərinin Əzbəyov küçəsində Neftçilər xəstəxanası ilə yanaşı daha bir 5 mərtəbə var. Bu iki binada əsasən Füzuli rayonundan köçkün düşən 93 ailə qalır. Füzuli rayonunun Qacar kəndinin keçmiş sakini Zəminə Quliyeva şəraitsizlikdən gəlirlənir. Neçə illərdir burada yaşayırıq, çətin vəziyyətdir, kanalizasiyamız yox, evlər uçuq, suyumuz yox, çox çətin vəziyyətdə yaşamışıq. Damlar, evin damlarına, bəzi damlardan damır evin içinə, yerlərimiz beton, ondan sonra altdan bəzi yerlərdən nəmişlik verir. Evlərimizə el olur ki, bəzi xəstəliklərlə uşaqlarımız əlaqədar. Nə bilim, ağcaqanadlarla, zirzibirlə, 5-ci mərtəbəyə su daşırıq, oradan aşağı tökməyə yerimiz olmur. Məcburuq çölə tökməyə, çölə tökəndə də gəlirlər buradan millətimizi nətərimi karıxdırırlar ki, göydən yerə su tökməyə. Çox çətin vəziyyətlə, neçə illərdir burada yaşayırıq, çox çətin acın altı vəziyyətdə yaşayırıq. Fatma adlı köçkün isə şəraitsizliklə yanaşı, yad adamlarla bir mənzildə yerləşdirilməyindən narazıdır. 8 nəfər yad bir ailə ilə bir yerdə. Neçə vaxt bir axı bu qaydada yaşayırsınız? O, elə qaçqınlıq olan bir dövrdə. Binada nəsə mənzillər boşalan vaxtlar oldu? Boşalan çoxdur, ağzın bağlı çıxıb gedən də çoxdur. Sizin ola bilməzmi ki, həmin ailə köçkün? İndi onunla gələt maraqlanan yoxdur ki, gələ onu ayrı qutana verir, mənim öz evimdə qalır. Çingiz Abbasov iddia edir ki, köçkünlər üçün tikilmiş binadakı mənzillərdən hansısa biri boşalan kimi onu kənar şəxslərə satırlar. Hansı ki, bu qaçqınlar yaşayan binada ev alqı satqısı gedir, qaçqın komun nümayəndələri bunu bilərəkdən özləri, bilirlər özü həmən nümayəndənin özü satır. 4000-ə, 5000-ə burada ev alqı satqısı gedir. Biz özümüz çox pis vəziyyətdə, bu şəraitlərdə yaşayırıq, şəraitsiz bir vəziyyətdə yaşayırıq. Xahiş edirik, bizə köməkli edir. Evi kimə satırlar? Evi məsələn, İmişli rayonunun mərkəzində yaşayan İmişli cəmaatı. Çirkab suyun kənara çıxışı olmadığından ümumi istifadə olunan hamam və ayaq yolu binanın ətrafında iri gölməçə yaradıb. Bura it quş cəsədindən tutmuş məişət tullantılarına dək hər şey atıldığından açıq havada üfunət iyindən nəfəs dərmək olmur. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin İmişli rayonu üzrə əlaqələndiricisi Aslan Abdüləzimov çətinliyin müvəqqəti olduğunu deyir. Bildiyiniz kimi çadırlarda, vaqonlarda yaşayanlar dövlət proqramı çərçivəsində yeni tikilmiş qəsəbələrə köçürülüb. Yerdə qalanlar da 2015-ci ilə dək evlə təmin ediləcək. Neft şirkətinə məxsus binada məskunlaşan məcburi köçkünlərin boşaltdıqları mənzillər üzərində bizim sərəncam vermək hüququmuz yoxdur. Elə ailələr var ki, binada iki mənzili tutub. Həmin ərazidə kanalizasiya sistemi olmadığına bu problem təkcə məcburi köçkünlər yaşayan binada deyil, digərlərində də var. Oradakı zibil yığını isə başqa yerdən gətirilməyib. Onu sakinlər özləri hara gəldi töküblər. Dəfələrlə ərazidə kompleks təmizlik işləri aparılıb. Sakinlər infeksiya yayılacağından narahatdır. İndi isə sıravi paytaxt sakinlərini üstaq. Bakı sakinləri bir gün qadın ya da kişi olmaq şansınız varsa, həmin gün nə edərdiniz sualına belə cavab veriblər. Yemez mi kadın giyimler alardı? Yok. Salon zat. Yok hiç denemez. Hiç olmak istemez. Hiç tesevvür edemez. Olmak tesevvür edemez. Birinci müsəlmançılığı kabul ederdim. Sünnet elettirerdim özümü. Sonra. Sen de kişi kim yaşayardın da? Allah eləməsin. Neyimi lazım kadın yaramadan? Kişi yaradı vallahi beni de. Ne sevinirdim her halde. Kişi olmaktan. Yəqin ki, hə. İstediğimi eləyərdim. Nə bilim mən, o qədər planlarım var ki, qadınlar həyata keçirdə bilmir. Elə biləm, kişilərin şansı daha çoxdur. Arzularım həyata keçirməkdə. Anam, bu nə danışır? Onu Allah bilir. Mən heç, mən Allah eləməsi qadın olum, nə bilim mən, kişiyəm özümə yer tapa bilmirəm. Qadın olsaydım, neyin yəni? Evdən bayrə çıxmazdım. Bir gün şok içində olaram, heç nə səhərsiz gün gözləyərəm ki, təzədən qıza dönüm. Allaha ibadət eləyir. Bəs o.
Mən kişiyəm kızım, həm kadınam. Özü de elə belə kişi de öyle. Həqiqi kişiyi. Bir gün benim şalvarım əsitdi daha kişilerden. Mən paltar giyinirim daha. Bak. Heç nə, özüm balkonu aşağı atardım. Yo, ne bileyim. Kız neydi la? Bilmem, deyebilmelim. Kişi olsaydım milyardı. Maraqlı sualdı. Böyle bir sualla hiç var karşılaşmamışam. Ona göre de yani böyle dəqiq bir cevap verə bilmərəm. Yəqin ki, böyük ihtimalla çayxanada nerede oynardım? Yox. O, hemen şey olsaydı özünü asardı o adam. Ben kadın olmak istemiyorum. Allah beni yaradı kişi de. Vallahi ne diyeyim, ne yedim. Hoşbaxt olardım ki kişiyim, kadın da öyle. En büyük hoşbaxtlık odur ki, hele insanın gözün açığı görür ki kişi kimsen. Ne kadar özün kişi kimi kazanasan, əlleşesən, vuruşasan. Kızların razı barkasına girerdim. Hele ki kişi, ne kadın. Çok yaxşı, ömür bu hele kişi olmuşam, işlemişim. Durup salona giderdim. Yəqin ki hoşbaxt olardım. Kişi olmak daha asandı. Bence. O təccüb olmuş, özünü de bilirəm, o sualına da cevap verim. O həmin an bilmək olardı, belə desəm ki, falan şey eləyərdim. Qadın da öyrəm, mən kişiyəm, ona görə kişi kimi fikirləşirəm, qadın kimi fikirləşə bilmirəm. Asaram özümü. Allahım olsun, mən cəbim nazib oğluna patxoda gəldim. Olmaq istəmirəm. Təsəvvür edirəm, o olsaydı ki, indi fikirləşmək olmurdu, o momentə bax. Olmadı. Qız olmaq hamıdan yaxşıdır. Bu həftənin olaylarından bu qədər. Deyəcəklərimiz bitməz. Azadlıq Radiosu nöqtə saytına üst tutsaz, həftənin hər günü, hər günün 24 saatı önəmli olaylardan xəbəriniz olacaq. Hər dəfə yenilənən səsli görüntülü reportajlarla, müzakirəyə çıxarılan mövzularla, sizlərin də söyləyib bildirəcəyi xəbər və şərhlərlə saytımıza yazın. Problemlərinizi isə Azadlıq Radiosunun qaynar xətti ilə paylaşın 436-77-41 ilə. Sağ olun, azadlıqda qalın.